Belarusya Prezidenti Aleksandr Lukashenko, ülkenin Səhiyyə Nazirliyinin rehberi Vladimir Karnik ile birlikte lazım gelse insanları koronavirüste müalicə etmeye hazır olduğunu bildirip, Bigaz'ın Rintru'ya istinaden verdiği xəbərə göre bu barədə Belta yazır. Sizin üçün bir şey de bileremse, Xahiş edirəm mənə deyin. Mən artıq Nazirədə demişəm. Lazımdırsa Vladimir Stepanovich o zaman sizinlə birlikdə insanları müalicə etməyə gedərək. O isə hələ buna ehtiyac olmadığını deyib, deyə Lukaşenko vurğulayıb. Daha öncə o COVID-19 ətrafında səs-küy yaratmamağa səsleyərək bildirib ki ölkədə koronavirus ilə bağlı vəziyyət nəzarət altındadır. Kritik və ya katastrofik həddə deyil. Qeyd edək ki, hazırda Belarusiyada 794 nəfər koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Onlardan 31 nəfəri ağciyərlərinin süyni ventilyasiyaya aparatına qoşulub.